Salam değerli müəllimlər və şagirdlər. DİM informatika test toplusunun çəkişini davam edirik. Deməli, informasiyanın kodlaşdırılması və miqdarının ölçülməsi. İzaha başlamamışdan öncə kiçik bir xahişim var. Videonu bəyənməyi, şərh yazmağı, dostlarımızla, tanışlarımızla paylaşmağı, kanala abunə olmağı unutmayaq. Biz daha çox abunəçi gördükcə, daha da çox həvəslə, daha keyfiyyətli işlər ortaya qoymağa inşallah çalışırıq. Deməli, birinci sual. Konferans salonunda qonaqların əyləşməsi üçün 180 stul mövcuddur. Stulların hər birini kodlaşdırmaq üçün ən azı neçə bit lazımdır? Bu zaman biz 180-i yazırıq və bunu ikinin qüvvətləri şəklində göstəririk. 2 üstü 7 və 2 üstü 8 arasında yerləşdiyi üçün 8 deyək ki, bit lazımdır. Ən azı 8 bit lazımdır. A variantı. 220 müxtəlif rəngi kodlaşdırmaq tələb olunur. Bu kodlaşdırma zamanı rəng dərinliyi ən azı nə qədər olmalıdır? P bərabər 220 deyir. Burada D bərabər sual. Bu zaman yenə də 2 üstü 7 ilə 2 üstü 8 arasında yerləşir. Yəni D 8 bit olmalıdır. 8 bit cavabını görmürəm. Deməli 8 bit və yaxud da 1 bayt fərqi yoxdur. Burada olur C variantı. Üçüncü sualımız. Elektrik siqnallarını rəqəmsal şəkildə çevirən qurğu necə adlanır? Deməli, təbii ki, elektrik siqnalları bilirik ki, analoqdur. Rəqəmsala çevirəndə analoq rəqəmsal çevirəcəyi olar. Burada Y variantı. Dördüncü sual. 2048 simvoldan ibarət informasiyanın həcmi 2 üstü 13 bitdir. Onu çox şadırım, bir yaxından baxın. Aha, 13 bitdir. Bu informasiyanın kodlaşdırıldığı əlifbanın gücünü tapın. Bizim kiçik bir düsturumuz var. Simvol vurulsun i bərabərdir h. Biz burada 2048 simvoldan ibarət deyirsə, 2 üstü 11 yazıram bunu. Vurulsun i bərabərdir. Bizim ümumi ölçümüz nə qədər? 2 üstü 13. Deməli, i bərabərdir. 2 üstü 13 bölünsün 2 üstü 11. Bu da ixtisar yerində 2 üstü 2, yəni 4 qalır. I bərabərdir 4. Əlifbanın gücü dedikdə isə, m bərabər 2 üstü i düsturundan istifadə olunur. 2 üstü 4 bərabərdir 16. Deməli, əlifbanın gücü 16'ya bərabər imiş. C variantı. Grafik təsvirin hər bir rəngi 32 bitlə kodlaşdırılırsa, mümkün olan rənglərin maksimal sayı nə qədərdir? Bu o deməkdir ki, D bərabərdir 32. Bu da P-ni soruşur. P də bərabər 2 üstü D düsturuna görə 2 üstü 32, yəni C variantı. Bu CMYK rəng modelinin belə deyək, bir nümunəsidir. 128 simvollu əlifbada yazılmış məlumatın həcmi 350 bitdir. Bu məlumat 1024 simvollu əlifba ilə kodlaşdırılarsa onun həcmi nə qədər olar? 128 simvollu əlifba dediyi üçün M bərabər 128-ə, I bərabər 7 bitə. Simvol vurulsun I, burada düstur yazmışdıq bayaq, yeniden təkrarlayaq. Bərabərdir H düsturunda. Ne yazırıq? 7 vurulsun. Bizden hele ki simvol tapmalıyıq. X beraber 350. X beraber 50. Demek ki benim metnimde 50 simvol var imiş. Bu məlumatı 1024 simvolu əlifba ile kodlaşdırsaq. M beraber 1024. I beraber 10 edir. Burada da 1024 2 üstü 10'a beraberdi. Ve düsturda aparıp yerine yazsam simvol 50 dənə vurulsun 10 bitə. Bu deyilir 500 bit. Onun həcmi nə qədər olar? 500 bit Y variantı. Gəldi 7-ci suala. 128 simvolu əlifba ilə kodlaşdırılmış programming sözünün informasiya həcmi nə qədərdir? Təbii ki, biz simvolları saymalıyıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 simvoldu. Vurulsun. 128 simvolu əlifba ilə deyirsə, 7'ye vururuq. Beraber 77 bit. Burada C variantı. Kompüter grafikasının tətbiq sahəsi deyil. Gəlin oxuyaq görək. Cavablarda nə verib bizə? Nədir bu? Elmi grafika var. Virtual reallıq var. Təcrübi grafika. Belə bir grafikamız yoxdur. İşgüzar grafika var, konstruktor grafika da var. Bu da C variantı. Kompüter grafikasının tətbiq sahəsi deyil. Vektor grafikasına
ait programı müəyyənləşdirin. Bak, bu kimi suallarda ait olmayanı ayırt etməyə çalışaq. Özümüzdə də fikirləşək. Vektor qrafikasına ait proqramı müəyyənləşdirsək, görərik ki, Adobe Illustrator proqramı vektor qrafikasına aiddir. Hansı elə A variantı digərlərini hiç oxumuram. Hansı qrafik redaktorlara ait deyil? Scancell bu qrafik redaktordur. Sonra Freehand qrafik redaktordur, Paint qrafik redaktordur, Photoshop qrafik redaktor, Oracle xeyr. Oracle qrafik redaktor deyil. Raster qrafikasına ait proqramları seçin. Yəni hansı proqram raster qrafikası ilə işləyir? Tux Paint bəli doğrudur. Bu raster qrafikası ilə işləyir. Scancell xeyr, rasterla işləmir. Paint.net raster qrafikası ilə işləyir. Inkspace bu bir dəqiqə Inkspace xeyr, bu da raster qrafikası ilə işləmirdi. Adobe Flash xeyr, bu da raster qrafikası ilə işləmir. Bir dənə burada Start Office Image var, bu raster qrafikası ilə işləyir, doğru. 1, 3 və 6 C variantı. Bu kimi suallarda nəzəriyyəni yaxşı bilmək, yəni əzbər bilmək lazımdır. Bəzən insanın beyni qarışır, yəni bunu mükəmməl şəkildə öyrənmək lazımdır. ASCII standartı ilə ən çox neçə simvol kodlaşdırıla bilər? ASCII standartı ilə ən çox 256 simvol kodlaşdırıla bilər. Amma bizə desəydi ki, ASCII standartı ilə kodlaşdırıla bilən ən böyük ədədi yaz, o zaman 255 olardı. Niyə? Çünki 8 bitlə kodlaşan ən böyük ədəd 255-dir. Bunun düsturu da belədir. 2 üstü n, çıxılsın 1, n bitlə kodlaşan ən böyük ədəd, 2 üstü n minus 1, n bitlə kodlaşan ən kiçik ədəd düsturudur. Unicode sistemində yazılmış student sözünün informasiya miqdarını hesablayın. Birinci sayaq 1, 2, 3, 4, 5, 6, 7. 7 simvol 2 baytdan vuranda eləyir 14 bayt. 14 bayt yoxdursa 8-ə vururuq ki, bitə çevirək. Bu da eləyir 112 bit C variantı. Deməli, dim.gov.az ifadəsində neçə bayt informasiya var? Deməli, sayaq birinci bunların. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 10, 11. 11 dənə simvol deyək, hərflərdən istifadə olunur. Amma burada nöqtələr də var. Yaxşı düşünmüyük. Çünki saytda bu ayırıcılardan istifadə olunur. 2, 3 tane de nöqtə. ASCII-də bu nə qədər olar? 14 simvolumuz bizim 14 bayt ediyər ilə A variantı. 15-ci sual. 2 üstü 24 sayda müxtəlif rənglə kodlaşdırılmış qrafik təsvirin hər pikselinə ayrılan bitlərin miqdarı. Rənglərin sayı 2 üstü 24 isə P bərabər 2 üstü 24. Bu da D 2-nin qüvvətinə bərabərdir. Bu da cavabımız olur. D variantı 24. 16-cı sual. Kod uzunluğu 3 elementdən ibarət. Elementlərin hər biri, bak, kod uzunluğu 3 dənə elementdən ibarətdir. Elementlərin hər biri 2 müxtəlif vəziyyətdə olarsa, maksimum neçə işarə kodlaşdırıla bilər? Bu zaman 2 müxtəlif vəziyyət burada, 2 müxtəlif vəziyyət burada, 2 müxtəlif vəziyyət də burada. Vəziyyətləri bir-birinə vururuq eləyir 8. Kod uzunluğu 3 elementdən ibarətdir. Elementlərin hər biri 5 müxtəlif vəziyyətdə alarsa, maksimum neçə işarə kodlaşdırmaq olar? Yenə 5, 5 və 5, 25, 125, Y variantı. Sonra burada rəng dərinliyi 3 bit olarsa, palitrada olan rənglərin maksimal sayı nə qədərdir? P bərabər 2 üstü D-dir. D bərabər deyil, 3 bitdir. Bu da bərabər 2 üstü 3 bərabər 8, D variantı olur burada doğru cavabımız. Gəldik 19-cu suala. Nə deyir burada bizə? Verilmiş mətnin 32 simvolluq bir əlifbada kodlaşdırıldığını bilərək. Yəni M bərabərdir 32, I bərabərdir 5 bit. 40 bitlə kodlaşdırılan sözü müəyyən edin. Yaxşı, simvolların sayını tapmalıyıq birinci. Simvol nəyə bərabər? M bölünsün I-yə. Burada da N yox, üzr istəyirəm. N yox, H bölünsün I-yə. H bölünsün I-yə. H nədir? 40 bölünsün i nədir? 5 bərabər 8. 8 simvolu sözü tapırıq burada. Elə bu notebook 8 deyil ki, notebook. Notebook deyək 1, 2, bəli, 8 simvolu söz budur.
Şu 279 sözü yarısını cinsine yarısı Azerbaycan ile 64 simvolü alfabada kodlaştırılarsa informasiya həcmi ne kadar olur? Gəlin birini sayaq. 1, 2, 3, 4, 5 bir dəqiqə yine 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 simvoldu. 64 simvolu əlifbada M bərabərdir 64-də. İ bərabərdir 6 bitə. Vursaq bunu 6 bitə. Deməli burada nə olur? 54. 54 bit olar. Görək var mı? Aha, D variantında doğru cavabımızı görmüş olur. Gəldi 21-ci suala. Raster tipli proqramları seçin. Raster tipli. Deməli Corel Paint olacaq burada. Burası cancel getdi. Bayağı bir de Tux Paint. Tux Paint'de 1, 4, C variantı. Burada izahlıq bir şey yoxdur. Bu ancaq nəzəri istə. Bunu ancaq oxumaq lazımdır. Bir verilmiş cədvəl fragmentinə əsasən informatika sözünün şifrəsini müəyyən edin. Baxın, cədvəli verir indi. Biz informatika sözünü sadəcə yazaq burada. Qırmızıdan. İn. Or. Ma. Di. İnformatika sözünün. İni tapaq burada. İyi yəqin ki budur. Biraz qaranlıq düşür burada. Bu nədir? Nida işarəsi. İni. Dörddür. Böyle nida 4'ten başlayan liste nədir? Əvvəlki üsullarımıza girdik. Bak, bunlar getdi. Nida 4'ten başlayır. 3, 2, 9. Bak burada i, n, f'ye kadar o'nu tapırıq. O nədir? 2. 2. Baxın burada bir tane 2 olan bu variantındadır. Artık diğerler getdi. Bu variantını seçirik veya götürürük. Yəqin ki fikrim izah olundu. Bundan qabaqki videoyu izləmişsinizsə, izləməmişsinizsə izləyin. İzləmişsinizsə artık gördünüz ki mən burada niye bu variantlardan istifadə edib gedirəm. Deməli, raster grafik redaktorları seçin. PaintNet, sonra burada nə var? Scroll Paint, sonra burada nə var? Bir dəqiqə, Adobe Illustrator. Bu vektordur. Sonra Corel, PhotoPaint bir de bu. 1, 3 ve 6 var mı? Ha, D variantı. Hansı raster grafik faylların ad genişlənməsi ola bilər? GIF, TIFF, BMP. Baxın, raster grafik faylların genişlənməsi deyəndə gördünüz ki, tapa bilmirsiniz. Baxın, burada nə var? PPT var, bu PowerPoint'ti. Sonra burada nə var? MPG var. Sonra burada HLS var. Burada DOC var. Bunlar heç biri grafik fayl uzantısı olmur. Ona göre de A variantını seçirik. Musiqi aletlerinden çıkan sesler kompüterə yazılanda alınan faylı hansı genişlənmədə olar? Musiqi aletlerinden çıkan sesler kompüterə yazılanda hansı genişlənmədə olar? Bunu bizim yani yaş tempi daha yaxşı bilər. Çünki MIDI. Bizim ola bilər ki, uşaqlar izləyir bu videonu. Bizim 18-19 yaşımız olanda hal-hazırdakı smartfonlar yox idi. MIDI musiqilərə qulaq asırdıq. O indiki MIDI biz nədir? Cildli səslər çıxırıq. Sadə hansısa musiqini çalmaq istəyirlərcə. Keçmiş Nokia 3310 falan bu tiplərdə MIDI-dir. Ona görə mən daha yaxşı yadımda qalıb. RGB rəng modeli nədir? Red, gri, blue. Yəni qırmızı, yaşıl, göy. Burada qarışıq verib Y variantı. 27-ci sual. Ağara raster təsvirin informasiya həcmi 512 baytdır. Təsvir neçə pikseldən ibarətdir? Ağara deyirsə, deməli 1 bit vurulsun x bərabər 512 vurulsun 8. 512-ni də bitə çevirirəm. Deməli x bərabərdir 512 vurulsun 8. Bu da nə eləyir? 2 üstü 9 vurulsun 2 üstü 3. Bu da eləyir 2 üstü 12. Yəni 4096 D variantı. 28. Grafik təsvir 4096 rəng hissələrinə malikdir. Bu təsvirdə rənglərin sayı 256 dəfə azaldılarsa, grafik təsvirin həcmi də dəyişər. Rəng sayı P bərabər 2 üstü 12-dir. D bərabər də 12-dir. Rəngdir sayı 256 dəfə azaldılarsa, yəni P bərabərdir 4096
bölünsün 256. Bu da neydi? 2 üstü 12 bölünsün 308. Bu değil 2 üstü 4. Yani D beraber 4'tü. Şimdi piksel sayı hiç vakit değişmiyor bildiğimiz gibi. Piksel sayını biz ne tür yazabiliriz burada? Ben temizleyeyim. Bakın piksel yani x vurulsun 12'yi, bir yanında da x vurulsun 4 var. 12 bak budur, 4 de budur. Bize haş verir. Bunu aralarındaki belediğim diyeyim hacim değişmeni ölçeğinde bölürük. Bölü 2'ye bölürük. X'ler iktisal gelir. Burada da kaldık 3. Demeli evvel o 12 bir idiğini 4'e vuranda 3 defa ne oldu? 3 defa azalar oldu tabii ki. Oldu ne? B varyantı. Artık bu suallara burada yer kalmış. Benim bunları kesip götürüyor. 29. sual, 30. sual. Bir 3 sayfadan ibaret olan informasyonun hacmi 2600 byte'tır. Her sayfadaki informasyonun hacmi özünden sonra gelen sayfadaki informasyonun hacminden 3 defa azdır. İkinci ve üçüncü sayfadan ise simvol var. Gelin bak birinci sayfa, ikinci sayfa, üçüncü sayfa diye böyle bir şey seçeceğiz. Değil, üç sayfadan ibaret olan malumat ümumi hacmi 2600 byte'tır. Bunların ümumi hacmini hesaplasak 2600 byte olur. Her sayfadaki informasyon hacmi özünden sonra gelen sayfadaki informasyon hacminden 3 defa azdır. Buraya x yazsam, burada 3x olar, burada 9x olar. X buradan 3 defa azdı. Bu 3 de bundan 3 defa azdı. Bunu demek istiyor. Birinci x'i tapak ümumi hacmi bölek görek hangi sayfaya hangi hacim düşür? Demek 4x bu da 13x beraber 2600'e x beraberdi 200'e. Demek burada 200'dü. Burada 600'dü. Burada da 1800'dü. Byte. İkinci ve üçüncü sayfada ise simvol var. İkinci ve üçüncü sayfada. Bu artık bize lazım değil. İkinci sayfada 600 byte informasya var. Ve Unicode'da kodlaştırılıp yani iki vurulsun simvollar sonra simvol beraber 600. Simvol sayı burada beraber neye? 300'e. Şimdi burada 1800 byte burada. İki vurulsun simvol beraber 1800. Simvol beraber 900. Demek ki ikinci de 300, üçüncü de 900 simvol var imiş B varyantı. 30. sırada renk derinliği 256'ya beraber olan yani renk derinliği 256'ya beraber olan D beraber 256 2 üstü 8 bu 2 üstü 9 noktanın grafik tasvir yaratılmıştır. Bu tasvirin renk derinliğini 16'ya indirsek hacminizi değişir. Demek burada biz 256 renk derinliği var. Renk derinliği 16 endeksi. 256 eni bolup 16. Yani 2 üstü 8 bölünsün 2 üstü 4. Bu da nedir? 2 üstü 8'i 2 üstü 4'e bölünür de 2 üstü 4 eniyir. Şimdi hacmi nece değişer deyir. 16'ya indirse. 16 defa azaltsak demir. Demir. Bir dakika. Şartı saf okudum. Şartı saf okudum. Burada diyor ki 256'dı. Şimdi biz bunu 16 ile seç. D beraberdi 16 ile seç. Şimdi buranı vurduk 256'ya bu hissenin. Renk derinliğini vurduk 256'ya. Sonra normaldir böyle donmalar. Ben özümde şey donmalardan gelir. Yani sağda dikkat ederseniz birin yarısıdır. Dersten de çıkmış ama istəyirəm ki, biraz ardıcıl çəkim ki, siz de yararlanabilirsiniz. Gəlin bunu belə yazaq. 2 üstü 8 vurulsun, 2 üstü 9 vurulsun, 16. 16. Renk dərinliyi 256'ya beraber olan. Bir dəqiqə buna bir de diqqətdən baxın mən. Burada mən səhv yazmıram heç nəyi. Hər şey doğrudur. Ümumi olarak 256'nı 16'ya bölende ile 16 özelliği 16 defa azalar cevabı olmalı burada. Ve o cevap yoktu. 16 defa azalar. Buradan bir özümüzden varyant eləyək. 16 defa azalar yazalım. Yani bu mütlə belki de burada
renk derinliği evezine palitranı verir. Gelin palitradan yok ya. Bence palitradan alınır. Palitran 256 götürsek olabilir. Kitap da dediğim insanlar yazılır. Her bir insan sehv edebilir. Bunu yazan insanlar informatikada öz sözünü demiş insanlar da Azerbaycan'da belə xırda səhvlərə görə kitab tənqid olunmaz və yaxud da biz eləməliyik en azından. Belə şeylərə görə siz də kitab haqqında mənfi rəylər düşünməyin. Rəng dərinliyi 256-ya qədər deyirsə, biz bunun P-ni götürdük 256, D bərabər 8. 16-ya indirsə, P bərabər 16, D bərabər 4. O zaman 8-dən 4-ə inir. Biz həcmi yazmamıza ehtiyac yoxdur. 8-i 4-ə böldük 2 dəfə, 2 dəfə azalar cavabını buradan alırım. Burada bu olanda B variantı olur. Bu olanda B variantı olur. Ama bu renk ya 16 defa azalar cevap qeyd olunmuyor. Ya da ki bu renk derinliği sözü burada səhv gedir. Yani burada bizden istediği renk derinliği yok da palitranın sayıdır. Belə deyir. Keçek. Bir tane suala. Yox, çok ciddi. 31. suala. 31-32'nde buradan götürür. 40. suala için izah vereceğim bu hissede. Gelen defa hissede 40'dan sonra kadar inşallah izah vereceğim. Təqdim olunmuş deyir bu kod. 16 simvol əlifbayla kodlaşdırılmışdır. Bu kodlaşdırma əlifbası ile hansı sözü düzeltmek olar? 16 simvol əlifba deyirsə, ikilik koddu bu. İkilik koddan 16'lık koda keçəndə 4-4 ayrılır. 1-2-3-4 1-2-3-4 1, 2, 3, 4. 1, 2, 3, 4. Aha. Burada 1 verir. Burada 12 verir bize. A, B, S verir yani. 0, 1, 0, 1 bize verir 5'i. Bu da bize 5'i verir. Sonra bu bize verir. Neyi? Ha, bu tekrarlanmaların sayesinde biz görüyoruz. Yaxşı kese 16 bu da. Hiç normal. Tekrarlanmaların sayıdır sadece. Burada bu bize A'nı verir. 16'lık kodda. Burada 1, 1, 1, 0'da 1, 2, 4, 8 kaydasından geçsek 14 yani Y'ni verir. Bakın. Y, A, S, S, C, 1. Yeter 1, 2, 3, 4, 5, 6. 6 harfli sözlüğü ve ortada 2 tane tekrarlanan harf. Burada var ama 7. 7 harfli sözlüğü. Bu 7. Təəssüf bu da 7'dir. Müəllim bu da 7'dir. Seller bu 6'da, eller bu 5'ti. Eller olsa da uygun gelmiyor. Çünkü iki tane birinci sözlü E bura uygun gelir, A bura uygun gelir. 5, 5 bu D variantı. Bu da uygun oldu. 32. sualda. Raster görüntünün çevrilmesi zamanı ümumi renk çaları 4096'dan 8 kadar 8'e kadar azalarsa informasyon hacminizi değişir. Renk çaları P beraber 2 üstü yani 12 4096 D beraber 12'di. 8'e kadar azalarsa yani 2 üstü 3'tü, D beraber 3'tü. Bayağı dediğimiz gibi bölü 2'ye bölür ne olur? Eğer burada 3 soru 12 olsaydı yine bölü 2'ye bölerdik, artmasını götürerdik. Ama bölü 2'nin 2'si olup neyse defa azalıp? 4 defa azalıp S varyantı. Geldik 33. suala. 33-34'ü götürelim bir defa ya. Metin failinin her sayfasında 32 satır. 2 üstü 5 satır. Ve her satırda 64 simvol. Vurusun 2 üstü 6 simvolu var. Ve 80 sayfadan ibaret olan vurusun 80. Bu fail ASCII'de yazılıbsa vurusun 1 byte. Həcmi kilobaytla tapın tapaq. Böyle 2 üstü 10'a. Byte'dan kilobayta kesinlikle 2 üstü 10'a bölünür. Bunlar ixtisar gider. Bu da bir tane 2 kalar. Bu da eləyər 160. Yani D variantı. 34. sualda. Metin failinin her sayfasında 32 satır. 2 üstü 5 satır. Ve her satırda 64 simvol. Vurusun 2 üstü 6 simvol var. 80 sayfadan ibaret. Vurusun 80. Unicode'da yazılıp vurusun içinde değil 2 üstü yerine 10'a bölüp kilobayta çevir. Burada ixtisar, burada ixtisar, burada ixtisar. Burada bir tane 2 kalır. Burada da cevabımız bizim olan 320 D variantı. Sen onu götürüyor.
Ölçüsü 256 vur 256. Yani 2 üstü 8 vurulsun 2 üstü 8 piksel olan grafik tasvir 2 üstü 16 sade renkle kodlaştırılır. Vurulsun 16 bit. Hacmi kilobayt ile hesaplar. 2 üstü 16 sade renk değilse P beraber 2 üstü 16'dı. D beraberdi. 16 bit demektir. Bunu da bölürüz neye? Kilobayt. Kilobayt da bildiğimiz gibi bitten kilobayt içinde 2 üstü 13 bölürüz. Beraber 2 üstü 8, 2 üstü 8. Daha doğrusu bu da 2 üstü 4 edilir. Düz mü? Bak bunlar giden de 2 üstü 12 idi burada. Bir tane de burada kalır. 2 kalır. Bu da 2 üstü 8'i 2'ye bölen değil. 2 üstü 7. O da beraber 128. Burada da olur. Y varyantı. 36. soru. Ölçüsü diye 128 vur 128. 2 üstü 7 vur 2 üstü 7 olan. Grafik tasvir informasyon hacmi 32 kilobayttı. Beraber 32 vurulsun. 2 üstü 13. Burada bakan için ben bilirim ya renklerin neyini soracağız ya da renk palitrasını. Görüntü renk palitrasını. Palitranı tapmak için D'ni tapmalıyım birinci. Ve bu bitmen olası diye buranı da bite çeviririm. D beraberdi. 32 vurulsun 2 üstü 13. Bu da 2 üstü 14 edilir. Burada ihtisar var. Burada kalır 16. D beraber 16 ya da P beraber 2 üstü D düsturundan 2 üstü 16. B varyantı. 37. soru. Ölçüsü A vur B piksel olan monokrom. A vur B. Monokromsa vur 1 bit. Hacmi 2 kilobayt olarsa 2 vurulsun 2 üstü 13. Çünkü burada bitse burada bit olmalı. A, B ile aşağıdakilerden hangisi olabilir? A vurulsun B beraber olur 2 üstü 14. Şimdi burada bakırız görelim. Burada hangisi ifade 2 üstü 14'ü bize verir? Göreyim de. 8'den 6 değil mi? Bakın burada. Burada 2 üstü 8 vurulsun 2 üstü 6'dı. Bu da bize 2 üstü 14'ü verir. Y varyantı. 38. soru. Grafik tasvir 256 vurulsun 512 noktadan ibarettir ve true color RGB renk palitrasına renklenmiştir. Yani vurulsun 24 bit. Grafik tasvir informasyon hacmini kilobayt ile hesaplayın. Böyle 2 üstü 13'e beraber 2 üstü 8'den 2 üstü 9, 2 üstü 17 değil. Burada ihtisar yerine 224 vurulsun 2 üstü 4'e. Beraberdi demeli. 24 vurulsun 16'ya. Bunu da böyle yazabiliriz ki 3 vurulsun 8 vurulsun 16. Çünkü bunların için kuvvetler diye rahat şekilde vurabiliriz. 3 vurulsun 2 üstü 3 vurulsun 2 üstü 4. 3 vurulsun 128 elime. Şimdi bunu ben açık açık yazdım ama artık verdiği şey deyip biraz da tez yazmalıyım. Bu da demeli 3'ü 8'e vuran da 4, 2 ya da 8, bu da 3, 384 B varyantı. Bu iki sual da götüre. Gücünü hele ki saat de artık gece 1'e kalır. Ben de yorulmuşum. İnşallah gelen videoda bunun arkası gelecek. Hiç darıkmayın. Hiç diye geçeyim. Narahat olmayın. Kitabın sonuna kadar, sonuna kadar ödenksiz şekilde hamsını izah vereceğim. Ve bunu da deyim ki benim kestiğim dersler de var. Ödenekli dersler. Ve müəllimlər üçün də əsasən bu qruplar çox sərfəli qiymətə sertifikasiya hazırlığı var. Yəni o qiymət heç yanda yoxdur sertifikasiya hazırlığı. Məqsəd nədir? Məqsəd işin keyfiyyətinin dediyim ki, əslində belə məqsəd deməyək də işin keyfiyyəti aşağı deyə qiymət aşağı deyil. Müəllimlərin deyək ki, maddi baxımdan düşünüb qiymət aşağı təyin edirik ki, hələ sertifikasiya çox güman ki, kimin 24. yıl tədris ilində olasıdır informatika fənni üzrə. Və indən yavaş yavaş, yəni bu tempdən aşağı qiymətdən hazırlaşsa müəllim, geridə qalan 5-6 ayını, yəni biləndə ki, artıq sertifikasiya vaxtı çatır, orada daha, belə deyim, sürətli qruplara və daha, belə deyək, dərs saatı çox olan qruplara qoşulanda heç bir əziyyət çəkməyəsidir. Yəni bundan ötürü mənim nömrəm var kanalın açıqlama hissəsində, orada mənə müraciət edə bilərsiniz. Abituriyentlerden de müraciətlər var ve belə deyək ki, abituriyent gruplarımız da var, fəaliyyət göstərir. Düzdür, mən sentyabrda başlamamıza baxmayayım. Sentyabr demeyək de, avqustun əvvəllərində
başlayacak 11'lerde. Ama sonradan müracaatları kabullenmiyorum. Çünkü abituriyentler informatika bakımından çok zayıf olurlar ekseriyet. Neye göre? Çünkü mektəblərdə indiyə kimi informatikaya çok öcey münasibet olub deyə oxumayıblar, ders dinləmiyiblər, zayıf olurlar ve artık o evvelden başlamasa çətin de onlardan irəliləmək. Ama 9 ve 10. sinifdən müraciət edən şagirdlər, məsəl üçün elə şagird var ki, mən deyir ki, mən özümə 10 nəfər tapıb gətirirəm, olub deyilə bir şeyler. Artık orada grup şeklinde gelende o şagird özü de endirimden yararlanır. Topa şekilde gelende belə deyək. 9 ve 10. sınıflara hazırda da belə deyək ki, ders grupları təşkil etmək olar. Yani isteyenler müraciət edib maraqlanabilirler. İndi 39. suala baxaq. Palitrasında 256 renk olan P beraber 256, D beraber 8 bit. Təsvir informasiya həcmi 128 kilobayt. Təsvirin ölçüləri aşağıdakılardan hansı olar? Ölçüsü x olsun, vurulsun 8 bitə bərabər 128 vurulsun 2 üstü 13-ə. İndi burada x bərabərdir 2 üstü 20, 2 üstü 7 ve 2 üstü 13 yazdım. Bölünsün 2 üstü 3. 2 üstü 3 de budur. Bu da bərabər 2 üstü 17 diye. İndi mən burada baxıram görürüm. Mənə hansı 2 üstü 17 verir? 2 üstü 9'dan 2 üstü 8'dir. Baxan kimi görünür. B variantı. Əgər rənglərin 9 bit olarsa, palitradakı rənglərin maksimal sayı nə qədər olar? P bərabər 209, yəni 512 olar. D variantı burada da. Bəli, bugünlük bu qədər bəs deyil. Sizi də çox yormuyum. Mütləq paylaşmağı, şərh yazmağı, fikirlərinizi bildirməyi unutmursunuz. Belə deyək ki, paylaşmaqdan əlavə abunə olmağı da unutmursunuz. Ən çox gəlib izləyib gedənlərdir. Statistikaya baxanda görürüm ki, məsəl üçün 70% izləyib abunə olmadan gedənlərdir, amma axıra qədər də izləyirlər. Burada statistikada görürüm, neçə dəqiqə izlənmə vaxtı var və axıra qədər də izlənir. Niyə abunə olunmursa, onu bilmirəm. Bir saniyədən də az müddətdə, belə deyim, abunə ol butonunu sıxa bilərsiniz. Sağ olun. İnşallah bundan sonraki videomuz bu 40. sualdan sonuncu sualına qədər, yəni bu bölmənin sonuncu sualına qədər olasın.